Salam, onlar haqqında gündə bir xəbər çıxır. Hər həftə isə bir görüntü peyda olur. Şəxsi həyatları isə sözsüz ki, min yerə yozulub. Biz də ATV Maqazinə onlarla olaraq bütün bu söz-söhbətləri, görüntüləri araşdırıb, aydınlaşdırıb sizə təqdim edirik. Əgər hazırsınızsa, onda ATV Maqazinə onlarla öz vaxtında, vədəsində, efirdədir ki, bütün onlar haqqında xəbərləri sizə çatdırsın. Bu həftə məşhurlar aralı gəzməyi yox, bir olmağı seçdilər. Bir səhnə paylaşıb, bir tədbirdə göründülər. Bəli, kliplər, konsertlər və qalmaqallar belə baş verdi. Hətta sevdiyiniz bir çox simalar belə üzə çıxdılar. Odur ki, əziz tamaşaçılar, hələlik gəlin onlara bir anonslarda nəzər salaq, daha sonra isə daha ətraflı olacaq. Bizim bu bəzi məşhurlarımız var ki, adları şov biznesdə olsa da, amma özləri nədənsə o şov biznesin içində yoxdurlar. Ay kimi girib, gün kimi çıxırlar. Elə bizim bu Aygün Şükürova kimi. Amma son zamanlar Aygün Şükürovanı elə ATV kanalının bir çox verilişlərində görmək olardı. Biz də onu görər görməz, dərhal mikrofonumuzu uzatdıq. Soruşduq, Aygün, nə var, nə yox? Rejissor Kənan MM-in başının üstündən qara buludlar çəkilmədi. Gəh jurnalistlərlə, gəh də aktyorlarla ulduzu barışmayan rejissorun qalmaqalları səngimək bilmədi. Kənan Bakıdan uzaqlarda olsa da, üzə çıxan həyat yoldaşı Aygün oldu. O mənlik deyildi, yəni onu Kənan bilər, onlar bilər. Bilsiz kişinin işidir də, o mən necə müdafiə? Mən müdafiə eləyə bilərəm öz balaca balalarımı, amma o kişidir, mən onu müdafiə necə edib edim? Yəni, onun mənim müdafiəmə ehtiyacım var. Şükürova bu mövzulara münasibət bildirməkdən boyun qaçırdı. Onun işinə mən heç vaxt qarışa bilmərəm, heç vaxt. Kənanla bağlı olan söhbətlərə ümumiyyətlə münasibət bildirmək istəmirəm. Hətta o, kişi işinə qarışmaq istəmədi. Kişi işini kişi həll edir. Həyat yoldaşı Kənanla bağlı söz-söhbətlərə heç münasibət bildirmək istəmədi. Həm yerli, həm də Türkiyə şov biznesində tanınan Aygünü görmüşkən, Türk ulduzlarını da xəbər aldıq. Ebru Gündəş yeni albom buraxdı, özünüz bilirsiniz. Bülent Ersoy'dan o qədər yaxşı, isti münasibət görmüşəm. Mənlə o qədər münasibəti, yəni, gözəl olub. Məni çox sevib o. Aranız yaxşıdırsa, bəlkə elə Türkiyənin divası Bülent Ersoy'a zəng edəsən. Telefonum anı. Təbii ki, telefon nömrəsi, hər şeyi var mənə. Doğrudan deyirsiniz, Aygün, sən görəməyimi siz alınıb, yavr olaram, sonra sən kimsə tanımadım. Ah, İstanbul, İstanbul, alalı, hiç görmədim böyle kədər. Bir dənə söz deyim, bir dənə şey var, mənim indi konturum yoxdur. Kimi telefondan yığa, konturum yoxdur. Söz Türk sənətçilərindən düşmüşkən, Aygündən sürpriz açıqlamalar da gəlir. Qabaqda elə sürprizlər gözləyir sizi. Mənimlə bir proyekti olmalıdır. Təbii ki, proyekt deyəndə bir mahnı duet çəkilin, deyifayım. Hə, de görək, duet kimlə olacaq? Ebru Gündəşlə? Yoxsa Orxan Gəncəbayla? Yox, yox, dayan görək, bəlkə elə söhbət Bülent Ersoy'dan gedir. Ola bilər, niyə də olmasın. Mənim üçün darıxan bütün tamaşaçılarıma söz verirəm ki, artıq zamanı gəlib, 2019 inşallah mən Aygünün ili olacaq. Uzun fasilədən sonra üzə çıxan Aygün Şükürova bugün ATV Maqazini onlarla da bütün ekskluzivlərini açıqladı. İşlərin hazırını da elə biz də görəcəksiniz, yəni ATV Maqazin onlarla da. Eldar ot püskürdü. Həyatımdakı zibildən çalışıram qurtulum. Qasımovu hələ belə əsəbi və sərt danışan görməmişdiniz. Mən başa düşürəm ki, adam ya başa düşmür, eləyir, ya da başa düşüb, qəsdən eləyir.
Qulağı sırğalı məşhurun daha əvvəlki açıqlamaları hara, indiki danışdığı hara? Axı kim az, ona görə də mən başıma ağartmışam. Dalaşmıram mən. Yəni məsafə qoyuram ki, sənki səndə, mənimki məndə. Bu gedişlə Eldar da adını deyəsən şov biznesin qalmaqal kitabını yazacaq. Bu hörmətsizliyi görəndə deyirəm ki, Boba de Doğa, Boba de Doğa, goodbye. Qasımovu belə özündən çıxaran isə yan yörəsindəki dostları oldu. Eldarın dost sarıdan ağzı yaman yandı. Belə dırnaq arası dostlardan danışıram. Hansılar ki, sadəcə bir müddət nəsə əldə etmək üçün dostluq eləyirdilər. Sonra da sağ ol get eləyirlər. Dostum, heç olubma haqsızlıq önündə sadəcə sustum. Ətrafında yaşadıqlarından savayı Qasımovun bugün başqa bir davası da var. O da bir səhnəni paylaşmaq istəmədiyi bayağı müğənnilərdir. Toy müğənnisi bir yerdə olmalıdır. Harayma gəl ayrəy. Ceylan amamlı ceylan, hanım yamamlı ceylan. Məndən ötürü ölürsən, sev, sev, sevgilim. Bir an qalmağında çətindirsən. Estrada nümayiş, mahnılarını nümayiş eləyən insanlar başqa bir təbəqədir. Məsafələr qoyan Qasımov yaşadığı bu gərginliyə baxmayaraq vaxt tapıb klipdə çəkdirdi. Bu işini ellə bir eləmək üçün isə media əhlini başına yığdı. Mən Eldar və mənim yeni Məsafələr klipim ATV Magazin onlarla da. Külə olub toxunaraq yağış tək səni oxşaraq. Bu görüntüləri isə bizə Digər Cəmalın klipini xatırlatdı. Bir gəzib, bir dolanan məşhurların kliplərində seçdiyi məkanlar da eyni oldu. Yalan, doğru gələn cavabında heç boğduna su olarmı? Qızı dağlarında və dəniz kənarında çəkilib. Yəni, iki lokasiyadan ibarətdir, məsafələrdən bəhs edir. Nə deyir ya Eldar? Əgər sən bu şov burulğanına atılmısansa, gərək ki, digərləri kimi orada yaxşıca üzməyi də bacarasan. Yeni klipində mübarək. Nə qədər ki, bu şov biznes var, bir o qədər də qalmaqallar və söz-söhbətlər olacaq. Amma indi isə təqdim edəcəyimiz rubrikada nə qalmaqal var, nə də ki, söz-söhbət. Yəqin ki, anladınız, söhbət Xəbər Turundan gedir. Bu həftədə məşhurların xəbərləri bol oldu. Xəbər Turu mikrofonuna ilk tuş gələn isə uzun zamandır yeni işlərinə ara verən Nəzakət Teymurova oldu. Bəli, bugünlərlə yenə Elnurla iş birliyimiz var, fotosesiya eləyirik. İnşallah ki, yaxşı bir nəticələr əldə eləmək istəyirik. Xalq artisti fotokameralar önünə keçib, yeni imicdə fotosesiya etdirdi. Qəlbimin şəklini. Nəzakət xanımı sevdiyim xanımlardan biri olduğu üçün çox rahatlıqla başa gəldi işlər. Mənə elə gəlir ki, uğurlu alınıb. Qeyd edək ki, bu fotosesiya xanım Teymurovanın yeni işlərinin hələ başlanğıcıdır. İstanbulda və Bakıda bir konsertim olmalıdır. Sinemazadə və Sinema Plus bu həftə ənənəsinə sadiq qaldı. Belə ki, ilk dəfə Hellboy fantastik filmi ana dilimizə tərcümə olunaraq təqdim olundu. Sinema Plus kinoteatrında Sinemazadə studiyasının dublyajı ilə Hellboy filminin nümayişi baş verir. İnsan övladını məhv eləsin. Yaşından asılı olmayaraq hər kəsin ürəyinə yol tapan Sinemazadə beləcə daha bir yeniliyə imza atmış oldu. Sən ömrün boyu monstrlarla mübarizə aparmısan, amma məni niyəsə öldürmədin. Hal-hazırda Azərbaycanda şükür Allah ki, bu dünya miqyasında artıq bu premyeralara qoşulub. Diqqət xanımlar və cənablar, bizim hədəfimiz
London'u ve bütün dünyanın yerle bir elime isteyen 5. asırdan gelmiş bir cadıgardı. Sinemazade'nin dublajları bildiğiniz gibi möhteşem olur. Anmaya mesleğet görerdim, gelsin baksın. Odur ki siz de istirahat gününüzü Sinema Plus'a giderek daha da eğlenceli geçirebilirsiniz. Bu həftə işləriylə gündəmə gələnlər sırasında Niyam Salami də var. Taklitlərdən sıxılırsan, əl-ələ tutuşursan. Bu mahnı bizim sən həmişə mənimləsən tamaşasında oxunub bu mahnı. 20 günün ərzində təmizlik işləri gedir Allahın köməyi ilə. O da hazır olacaq. Lakin yeni xəbərlər bununla da yekunlaşmır. Bu dəfə məşhurları konsertlərin birində görüntüləyirik. Onlar da fürsət bilib xəbər boğçalarını bizim üçün açdılar. Təzə mahnı var, bəli, Son Xəbər adlı bir mahnıdır. İnşallah bu yaxınlarda təqdim edəcəm. Rejissor da klipin Ruslan Ağayevdir. Bu yaxınlarda xaricə səfər edən müğənni həm ticarət, həm də ziyarət deyərək vətənə əli dolu dönüb. Olduğumuz xarici ölkələrdə çəkmişik. Yeni mahnının görüntülərini kliplə bir yerdə təqdim edəcəm inşallah. Qarşımıza növbəti çıxan məşhur isə xalq artisti. Sevimli ulduzumuz Zülfiyyə Xanbabayevadır. Xanım Xanbabayeva da həmkarlarından geri qalmayıb, yeni işin müjdəsini özəl olaraq məhz xəbər turuna verir. Yeni klip çəkmişəm. Musiqisi Hakan Erol'a aid, sözləri Leyli'ye aid olan. Montaj gedir, hal-hazırda montaj gedir. Güzel bir görüntü olacaq inşallah. Və beləcə gəlib çatdıq daha bir xəbər dolu turun sonuna. Ağ gəlinlik və tel duvaq. Yəqin ki, bütün gənc qızların ən böyük arzusudur ki, məhz bu gəlinliyi giyinib və tel duvağı başına taxsın. Mən bu kəlmələri boşu-boşuna söyləmədim. Kayıl, VIP gözəllik və gəlinlik studiyası məhz sizin artıq ixtiyarınızdadır, əziz xanımlarımız. Toy günündə şəhzadələrə bənziyib, hər kəsdən gözəl olmaq arzusunda olan xanımlar, şəhərimizdə xəyallarınızı həyata keçirəcək bir butik açıldı. KL VIP gəlinlik və gözəllik studiyası. So love me like you do. Otağımız 3 mərtəbədən ibarətdir. 1-ci mərtəbəsi gözəllik bölümü, 2-ci, 3-cü mərtəbəsi gəlinlik bölümüdür. Burada gəlin olmağa hazırlaşan xanımlar həm arzuladıkları gəlinliyə sahib ola bilər, həm də peşəkar gözəllik ustalarına öz görünüşlərini rahatlıqla əmanət. Bölümündə artıq öz sözünü demiş stilist vizajçılarımız çalışır. Gəlinliklərimiz Avropadan gəlib, Avropa tikilişi olan keyfiyyətcə və əl işi çox yüksək səviyyədə gözəl gəlinliklərdir. Qeyd edək ki, KL VIP gəlinliklərini siz həm kirayə götürə bilər, həm də satın ala bilərsiniz. Çox çeşidli, asiloid, həcmli modellər, balıq tipli modellər. Özəl tasarım edəcəksin mənə. Odur ki, siz də çox düşünmədən yolunuzu KL VIP gəlinliyi və gözəllik studiyasına salın. Xidmətinizdəyik, studiyamıza buyurub gələ bilərsiniz.
Bu dəfə ağ gəlinlik geyinən hansı məşhurdur? Natəvan Həbibi ilə də heç özümü küsülə hesab eləmirəm. Təbrik də eləyə bilərəm onu, yəni ki, dualar da eləyə bilərəm. Aprel döyüşləri gücümüzün və birliyimizin tərənnümüdür. Məhz Zəfər Bayramı ilə əlaqədar bütün mədəniyyət işçiləri bir araya toplanıb, üz tutdular Tərtərə və məhz Tərtərdə çox gözəl bir konsert proqramı ilə əskərlərimizin və Tərtər sakinləri qarşısında çox gözəl bir konsert proqramı nümayiş etdirdilər. Həftələrdir Çingiz Mustafayevın Trus klipi üzə çıxar-çıxmaz müzakirələr yarandı. Kimi bu klipi çox bəyəndiyini, kimisi isə Çingizə yaraşdırmadığını dedi. Bu dəfə bu mövzuda son zamanların ayrılmaz cütlüyünə çevrilən Avroviziya səhnəsindəki çıxışları ilə yadda qalan Samir və Dilarə danışacaq. Bir dəfə qulaq astım mahnının, sonra çox onu mahnı oxuyurdum. Mən mahnı çox xoşuma gəlir, doğrudan çox bəyənirəm. İki həmkar Çingizə dəstək çıxdı. Onun bu klipini yerə göyə sığdırmadılar. Onun klipi mən gördüm, şoka gəldim, çünki Çingizə oxşamırdı, Çingizin musiqi oxşamadı. Klipdə Çingiz çox az görsənir. Yəni orada daha çox rəqqaslar və qızlar, amma Çingiz çox az görsənir. Bu il Azərbaycanı Avroviziya musiqi yarışmasında təmsil etməyə hazırlaşan Çingiz Mustafayevın bu klipi dünyaya səs saldı. Həm də Avropa Çingizi bu dəfə çox gözəl qəbul etdi. Avroviziya səhnəsində çıxış edib oralara bələd olan təcrübəli ifacılar Çingizdən yüksək performans gözlədiklərini açıqladılar. İnanıram ki, onlar çox gözəl səhnə quruluşu eləməlidirlər və eləsələr çox gözəl bir yer olacaq. Çünki mahnı da gözəldir və Çingizi mən çox sevirəm. Mən ümumiyyətlə gözəl bir performans gözləyirəm. Çünki inanıram ki, nəyisə maraqlı bir şey olacaq. Bütün bu açıqlamaları isə Məşrular Müdafiə Nazirliyinin təşkilatı ilə Tərtərdə keçirilən konsert zamanı etdilər. Tanınmışlar həm əskərlərimiz, həm də ki Tərtər sakinləri qarşısında əsl performans göstərdilər. Allah həmişə Azərbaycanımızı qorusun. Xalqımızın necə deyərlər, ən özəl günlərində, onların yanlarında olanda özümüzə fəxr hissi duyuruq. Yaşasın Azərbaycan ordusu, yaşasın Azərbaycan dövləti. Şərəf hissi keçirdirəm ki, bu imkan mənə verilib. Mən uşaqlıqdan yəni həmişə belə tədbirlərə qatılmışam. Qürurluyuq ki, bugün bərabər konsertə gəlmişik. Əlbəttə ki, mən hər dəfə belə tədbirlərə çıxanda çox böyük qürur hissi keçirdirəm. Və mən çox şadam ki, mən buradayam və bu konsertin bir hissəsiyəm. Ləzzət edir bizə, buyurur ki, bir cənnət bu havası yaşayırıq. Ürəkdən təbrik edirəm, Allah onlara can sağlığı versin. Sizlərin sayəsində biz rahat evimizdə oturub rahat yaşayırıq. Həyəcanla, sevinclə səhnəyə çıxmağımı gözləyirəm. Vətənkeşiyində dayanan əskərlərimizin bu yüksək hazırlığı da alqışlarla qarşılandı. Aprel döyüşləri gücümüzün və
birliyimizin təcəssümüdür. Və məhz bu lozunq altında biz məhz buradayıq. Azərbaycan Respublikasının Müdafiə Naziri tərəfindən təşkil edilib və bu missiyanı, bu təşkilatçılıq məsələni mənə həvalə etdiklərinə görə çox dərin təşəkkürümü bildirəm. Eyler xalq deyəcək, xalq eyler söyləyəcək. Bax belə, bu da tərtərdə keçirilən, Zəfər Bayramına həsr olunan konsertdən özəl görüntülər. İnstagrama onların əlindən daxil olmaq olmur. Biri şəkil paylaşır, digəri isə onun paylaşdığı şəkli dərhal ələ salır. Biri öz düşməninə ürək sözünü yazmaq üçün status yazır, digəri isə dərhal onu elə yerindəcə susturur. Elə bütün bunlar haqqında bizim İnstagram rubrikamızda. Məşhurların İnstagram hesabları yenə boş qalmadı. Fotolar, videolar, ünvanlı mesajlar və daha nələr, nələr. Həftə aktyor Fərdə Xudaverdiyevin sənətini tərk etməsi xəbəri ilə çalxalandı. Aktyor öz Instagram hesabında şok xəbər yaydı. 23 ildir Azərbaycanımızda özünə məxsus yumura komediyaya xidmət edən Fərdə Xudaverdiyev Fərdə Amin olaraq və futbol xəstəsi olaraq istəyirəm futbolçular kimi, daha doğrusu gecikmiş futbolçular kimi bu yaşlarda kariyerimi bitirim. Həqiqətən çox yorulmuşam. Məni sevənlər bu xəbərlərdən üzülməsinlər. Fərdə adam fərqli, müğənni Səidə Sultan isə qalmaqallı paylaşımı ilə gündəmə gəldi. Təhqir dolu şərhlərdən bezən Səidə ürəyini görün necə boşaltdı. Cəmiyyətin murdar məxluqlarına səslənirəm. Üzdən İraqla dolusuz, pula satılan, şərəfli mənliyini satanlarla, qadının haqqını əzənlərlə, insanın aybını açanlarla, sözbazlıq edənlərlə, insanı qınayıb ölümə sürükləyənlə dolusuz. Xalq artistimiz Misə Qasımovanın isə dünya aləm vecinə deyil. Başını aşağı salıb öz gözəlliyinin qayğısına qalır. Bir görün ustalar Nisa xanımın başına necə pərvanə kimi dolanırlar. Xalq artistimiz Aygün Kazımovanın bu rəqs performansı bu həftə sosial şəbəkələrdə ən çox izlənilən, paylaşılan videolar sırasında oldu. Başını işə qarışdığı bir vaxtda Sevinç Ağaşirinova Yunanistana üst tutdu. Sevanın deyəsən, dünya turu bitmək bilmir. İnstagram yeniliklərini yekunlaşdırıb, keçirik məşhurların digər süjetlərinə. Son zamanlar şov biznesdə ərə gedənlərində sayı çoxdur, evlənənlərində. Əsas odur ki, ailə quranların ömürləri uzun olsun. Elə bizim Mina da son zamanlar yaman sevgidən danışır. O da ailə qurmaq istəyir. Görsən, biz onu nə vaxt gəlinlik paltarında görəcəyik? Şov biznesdən toy sədası gəldi. Görəsən, bu vağzalı kimin qapısında çalınacaq? Bu dəfə ağ gəlinlik geyinən hansı məşhurdur? Bəyaz geyinmiş, bəyaz gəlin. Gözünüz bizdə olsun. Gəlin olmağa hazırlaşan xanım indi özü açıqlama verəcək. Bəli, Mina ərə gedir. Toy olacaq. Deyirlər ki, toy olacaq. Ələ görün, boy atanım. İnşallah olacaq. Ağ gəlinlik, inşallah qismət olsa olur. Ağ gəlinlikdə sən dünyanın gözəlisən. O, ikinci dəfə aşiq olduğunu etiraf elədi. Məncə, qadın daha çox sevilsə qədər yaxşıdır. Görəsən, Mina ilk məhəbbətini unuda bilibmi? Həyat davam edir. Desinlər, nə deyirlər, desinlər. Sevgimizi bilməyənlər bilsinlər. Qısqanc cütlüyün sevgisi nə yerə sığır, nə də ki göyə. Qısqancdır, bəli, çox qısqancdır. Yəni, hər şeyə qısqanırdı. Nə olar ki, kimdir sənə?
yazır, cavab verir, onunla dalaşır, hətta çağırır, bəzi vaxtlarda döyür. Bu qısqanclıq Minanın karyerasına son qoymasa yaxşıdır. Sevgisi Minanı necə qanadlandırıbsa, sülh bayrağını əlinə alıb, hətta xalası qızı Elnarə ilə də barışıb. Çoxdan düzəlib, mənim canımdır. İnşallah, hələ birgə duetlərimizi görəcək. Bəli, bəli, bəli. Mina barışığın yaşandığına bizi inandırsa da, nədənsə klip təqdimatında Elnarə gözümüzə dəymədi. Həmin gün Elnarə Minanın yanında olmasa da, gənc ifacı digər həmkarlarını başına toplayıb klip gördü elədi. Mən Mina, Laylayla, ATV Magazin onlarla da. Həyatım səssiz, telefon sönülü, dərdlər yanımda, alan yox könlümü. Bomba indi Minanın də yəni növbəsini partlatmağa inşallah. İyi partlatacaq da mən ümid edirəm. Mən sənsiz qaldıqca solur zəriflik. Mən o qədər güclüydüm, hardan zəriflik. Bizdə Minaya qalmaqallar yox, bol kliplər və uğurlar arzu edirik. Deyirlər, küsəndə gərək elə küsəsən ki, barışmağa üzün olsun. Elə bizim bu xatun kimi. Elə küsür ki, onlardan barışmağa bir əl yeri də qoyur. Çünki bu dəfəki onun sujeti barışıq sujetidir. Nə birdir onlar, nə də ki, iki. O qədər məşhurlarla barışıb ki. Onların küsürlüyü aylarla davam etdi. Xatunun bu sözləri həmkarı Tünzalə Ağayva ilə arasında uçurum yaratdı. Palazada baxıları belə edirlər. Bunun elə bir ki, həyatında bir pagonlu bir adam görürəm. Gecə keçir yuxum, fikir əsiri, elə bil çəkir dara gözləri. Xatunun parodiyaları əməkdar artistin qəzəbinə tuş gəldi. Ulduzlar qarışar, gecə gündüzlər. O zaman ulduzlar sevgi vardı, sevgi çox vardı. Çox tüzələ hayvan ruhu. Gözlənilmədiyi halda tərəflər barışığa imza attı. Xoş gəldin gülüm, ömrümə suyu qurmuş dəryama. Bugün hər şey yaxşı olacaq, üzüldürlər dümənləcək. Biz orada barışdıq. Barışırdan sonra ilk dəfə məşhur xatun ATV Magazin onlarla danışdı. Yaxşı daşıyam. Hadisənin əsli astarını gəlin, bir də xatunun dilindən eşidək. Biz yəni səhnədə idi, hamımız elə bir gözəl bir abu havada idi. Əslində ikimizin də əhvalımız çox gözəl idi. Barışın səbəbkarı Pənah Eldaroğlu idi. Çünki Pənah Eldaroğlu Yalçınla çox gözəl münasibətləri var. Biz də qovuşduq, barışdıq əslində. Məşhurun sülhpərvərliyi bununla da bitmədi. Tünzalədən sonra o növbəti əl uzatdığı məşhur Natavan oldu. Natavan Həbibi ilə də heç özümü küsülə hesab eləmirəm. Ana olmağa hazırlaşan Natanı ATV Magazini onlarla vasitəsilə təbrik də etdi. Fikirləşirəm ki, Allah sağ salamat ana olsun inşallah. Təbrik də eləyə bilərəm onu, yəni ki, dualar da eləyə bilərəm. Niyyətimdən Allahın xəbəri var. Bu da son deyil. Aysun, Rəqsanə, Tünzalədən sonra Xatun, Xatirə İslamla da barışıq yaşadı. Xatirə İslamla barışdım. Bir iki küsürlülər var, onlarla da inşallah barışar. Burada nə var ki? Hər halda Ayxatun, biz bu barışıqlara yalnız sevinə bilərik. Barışıqlara ara verib keçək Xatunun səhnəsinə. Bundan sonra səsimi, nəfəsimi, gözümü, özümü yuxularda görərsən. Mən hər gecə səhnədəykən, sən arxa sıralardan məni izlərsən. Səhnə adlı bir mahnı oldu ki, sağ olsun Elçin Məhərrəmov neçə-neçə hitlərin müəllifi təqdim elədi. Mahnıya ilk qulağı asan kimi sevdim və dedi ki, Xatun xan bu mahnı sizdə görəm. Unutma ki, alınacaq qisasım çox, yaralı bir
qadının qəzəbindən qor. Gözəl aranjman olundu və klip çəkildi İlham Yaşaroğlu tərəfindən. Sağ olsun Pənah Eldaroğlu da ikisinin işbirliyi oldu. Yeni işinin sevincini yaşayıb bitirmədən o digər sənət dostlarından giləy-güzar elədi. Sənət yoldaşlarım əslində bilirlər mən nə iş görmüşəm. Amma istədiyim o alqışı mənə vermirlər. Yəni, görürlər yaxşı işdir. Görürlər xatun burada istedadını göstərir. Xatun burada fərqlidir. Amma o belə deyək də, o enerjini mənə vermirlər ki, sən neynədir? Yəni, buradan hər şey aydın görsənir. Kim kimi nə qədər paylaşır, kim kimi nə qədər mahnısına uğruna sevinir. Sən arxa sıralardan məni izlərsən. Xatun, unutma ki, onların işinə dəyər verib ağı qaradan seçən tamaşaçılardır. Əsas bu səhnəni qoy elə tamaşaçıların bəyənib qiymət versin. Dilara Kazımovanın hansı mahnısını bilirsiniz? Dilara, tanımıram. Dilara Kazımovanı tanıyırsınız siz? Tanımırsınız. Namik Qaraçuğlu. Qız sənin dilini. Sən çıxardacaqsan bir gün. Mən birinci milyonluqdayam. Sualdır, görəsən mən neçəndiyəm? 999. Əsası odur ki, mən Azərbaycanlıyam. Biz artıq 10 milyon olduq. Azərbaycan Respublikasının Mədəniyyət Nazirliyi məhz belə bir gözəl, möhtəşəm bir günlə bağlı çox təntənəli bir şəkildə konsert düzənlədi. Və əlbəttə ki, məşhurlarımız bilirsiniz ki, belə bir günlərdə geri qalmırlar. Öz gözəl mahnılarını ifa etdilər və bayrama bayram qatdılar. Ötən həftə ölkəmizdə əsl bayrama bu havası yaşandı. Azərbaycan əhalisinin sayı düz 10 milyona çatdı. Bu dünyanın bir adı var, canım mənim məmləkətim. Elə bu münasibətlə paytaxtımızda Mədəniyyət Nazirliyinin təşkilatçılığı ilə möhtəşəm konsert keçirildi. Mən artıq bütün Azərbaycan xalqını təbrik eləyə bilərəm. Biz 10 milyon olduq. Bugün çox xoşbəxt bir gündə görüşmüşük. 10 milyon oldu. 10 milyon olsun, 20 milyon, 30 milyon. 10 milyon nədir? Hələ biz 100 milyon olaq. Konsert səhnəsini parlayan ulduzlarımız ifaları ilə bəzədilər. Təbrik edirəm bütün xalqınızı, Azərbaycan xalqının, vətəndaşlarını ürəkdən təbrik edirəm. 10 milyoncu körpənin dünyaya gəlməsi əlbəttə ki, bu məni çox sevindirir. Elə tanınmışları bir arada yaxalamışkən, istədiyi sorğu suala tutaq. Görəsən, 10 milyon içində bəs bizim məşhurlar neçəncidirlər? 1987-ci ildə nəzər salsa, 6 milyon ola bilərəm. Mən neçənci milyonda olmuşum, o yalan deyərəm. Onu bilirəm ki, Azərbaycan ailəsində 7-ciyəm. 84-cü ildə gərək onu hesablayardıq da. Yəqin ki, 7 milyon neçənci. Elə bunu soruşmuşduq ki, Diva Aygün Kazımova yenə dedi deyəcəyini. O 10 milyonla biri də mənəm. Birinci deyiləm 100%. Mən birinci milyonluqdayam. Məşhurlarımızı yaman çək-çevirə saldı. Qalmaqallarda dil-dil ötən ulduzların bu dəfə dili yaman dolaşdı. Oy, biraz 8 milyon 300. Mən 89-cu il təvəllüdlüyəm. Mən deyərəm, səhvmiş olaram. Çox pis deyərəm, daşa tutarlar məni. Mən Allah bilir 3 milyon 200 gələyəm. 3 milyon 100 verən bilmək olmaz. Mənə elə gəlir ki, mən haradasa 6 milyon 1. Gülmək krizinə girən kim? Ağlına gələn rəqəmi deyən kim? Ya 666, ya 999. Amma zərgərli olduğuma görə hansısa qızılın probu yerində qalmışam əlbəttə. 4 milyon
7-ci 500 milyonlardan biri herhalde. Mən elə bir 4 milyon 900 min 99-cuyam. 5 də olmamışam da. Nadir hallarda kameralara tuş gələn xalq artisti Zülfiyyə Xanbabayeva da mövzumuzdan yayınmadı. Heç ağlıma belə gətirə bilmirəm. Çox maraqlı sualdır. Görəsən mən neçəndiyəm. Ondan soruşduq. O da ki, yan yörəsindən. Təxmin belə eləyə bilmirəm. Sizcə, mən neçənci milyonam dünyaya gələndə? Bilmirəm. Qurban olum Azərbaycan, bu müqəddəs torpağına. Elə Samirə təzəcə mikrofonumuzu uzatmışdıq ki, Dilarə Kazımova yenə özünü çatdırmağı bacardı. İnşallah. Gözəl. Salam, salam. Bağışdır. Aşkım ay geldi, aşkım benim, geldi. Ay sıkım. Senden ötürü sevgilim, sevdim güzel dünyanı. Dilarənin eşq etiraflarını eşidən Samir sualımızı belə yadından çıxartdı. Nə sual vermişdir sənə? Heç yadımda deyil, sən gələndən sonra heç nə yadımda deyil. Ona görə mən gedim də yenə də. Of aşkım, aman aşkım, sən nə dersən, tamam aşkım. Ayaa. Deyəsən bu həftə bu ayrılmaz cütlüyü bütün sujetlərdə görəcəksiniz. Görürsüz də, bizim bu məşhurlara danışmaq üçün bir hay lazımdır. İndi kimin neçə milyonuncu olduğunu deyə bilmərik. Amma biz 10 milyonluq adlı konsertimizdə onları çəkib sizə göstərdik. Heç unutma keçmişin boz fələklərini pozdum. Yaşalar ol sonda isə 10 milyonuncu vətəndaşımızın dünyaya gəlməsi münasibəti ilə bütün dünya azərbaycanlılarını ürəkdən təbrik edirik. Ay Allah, mən bilmirəm, mən neçə milyonuncuyam, amma ən əsası o deyil. Əsası odur ki, mən azərbaycanlıyam. Məşhur simanın şəhərin mərkəzində gəzib insanlarla ünsiyyət qurmağı da böyük bir cəsarət istər. Məhz bu məşhur bir çoxlarından fərqləndi. Çoxları özlərini dartıb dağ başına qoyduğu bir zamanda məhz Dilarə Kazımova onlarla elə gözəl ünsiyyət qurdu ki, hətta 3 dəqiqəyə 33 suala yox-yox cavab verə bilmədi. Hətta demək istəyərdim, amma heç onda talınmadı. O da cəzasını gördü və görün nələr elədi. Şov biznesin iki Kazımovası varsa, bu Kazımova da kifayət qədər cəsarəti ilə o birindən heç də geri qalmır. Dilarə Kazımova nəhayət ki, 33 suala gəlib çıxdı. Xoş gördük Dilarə. Salam əzizim. Mən çox şadam ki, artıq mən də bu verilişdəyim. Çünki çox maraq, 33 sual nə olacaq? Dəm, dəm, dəm olmuşam nənin. Dərdinə həm dəm olmuşam nənin. Mərc var ortadakı. Sonda əgər cavab verə bilməsən, mən dediyimi eləməlisən. Oha, biraz heyecanlıyam. Yuxudan kiminlə oyanırsan? İtlə. İtlə. Özün haqqında eşitdiyin ən qəribə xəbər? Ərim məni atıb qaçıb, harasa gedib və s. Şov biznesdən sənə eşq elan edən olub. Samiri deyə bilərim, çünki aşkım, aşkım, biz konsertdə birimizə görəndə birimizə aşkım. Ah, aşkım, aşkım, aşkım gəldi, mənim, aşkım. Sən nə dərsən, tamam aşkım. Müğənnilər ailə dağıdır, yoxsa müğənnilərin ailəsi dağılır? Dağıdırlar da, dağılır da. Dağıdanlar da var. Dağıdanlar da var da və dağılır da var. Şəxsən onlardan biriyim, çünki boşalmışam artıq. Sənə xəyanət ediblər. Bəlkə mi ediblər, amma mən onu bilmirəm. Bilsəydim çox pis olardı, çünki mən çox qısqancam. Xəyanətə görə nə edərsən? Yığıb bütün şeyşələrimi çıxacam, gedəcəm sakit. Çayınki dəmə qoyursan, yoxsa arada özün də dəm olursan? İndi də dəməm. Dəm olmaq olar, yəni sevgidən, həyatdan dəm olun, çünki dəm olmaq lazımdır hər dəmir. Çayınki qoydum dəmə. Ən çox soyunan Avroviziya ulduzu kimdir, Səmra yoxsa Dilarə? Səmra niyə? Çünki Səmranın paltarı Avroviziyada, o yaşlı paltarı. Paltarı çox xoşuma gəldi və ona çox yaraşdı. Aha. Yəni o qısa paltar məndə olmamışdı Avroviziyada ki, yəqin ki, Səmra. Olmaz belə bir şey eləmə. Zəhləm gedir adama bilməyəndə, əl atanda. Eləməyin belə bir şey.
Hansı plastik əməliyyata ehtiyacın var? Nənə dünən 1-2-3 nəfər yazmışdı ki, Dilarə xanım, burnumuzu heç vaxt əməliyyat eləməyin, çünki burnumuz çox gözəldir və mən buna çox sevindim. Dilarənin hansı arzusu hələ ürəyində qalır? Büyük bir səhnə istəyirəm. İstəyirəm öz şovum olsun. Beyoncé kimi, Rihanna kimi o şovu istəyirəm. Onlara baxanda mən necə belə izləyirəm. Rihanna daha. Rihanna. Çünki Beyoncé-nin xoşuma gəlir necə oxuyur. Sadəcə hərdən bir maşın kimi baxıram ona başa düşdüm. Necə başladı o şov, bir saat yarımda durdu, bitdi. Ürəyi mən hiss eləmirəm onlarda. Necə Beyoncé, Rihanna onlar rəqs edir, biz də artıq rəqs edə bilirik. Ana olmaq haqqında düşünürsənmi? Bəli, düşünürəm hərdən bir. Sadəcə sevimli adam rast gəlmir mən. Mən istərdim ki, sevdiyi insan olsun. Həyatında neçə dəfə aşiq olmuşsan? Oo, neçə dəfə aşiq? Mən çox aşiqli adamam, deyə bilərəm. Çox tez-tez aşiq olursan. Çox tez-tez aşiq ola bilərəm. Aşk seni bulabilir de, uzakta durabilir de. Sən vurulmalısan. Adama, yenə deyirəm, günəşə, həyata. Kişilərdə səni nə cəzb edir? Enerji. Belə bir kişilər xoşuma gəlir, belə bir kişilər xoşuma gəlir. Nəsə enerji tutur və məni hələ bir qətiyyə olmayan. Kişi də başıma bir bələ olub, neyləyim, özümə yaraşan yox. Bədənində döymə varmı? 4 dənə 5-ci olacaq. Və 2 dənə də bu ayaqdadır, bu ayaqda sadəcə krasovkalarda görsəm və 5-cini mən burada eləyəcəm. Ən çox eşitdiyin kompliment hansıdır? Gözəl, ehtiraslı, cazibədar. Söyüş söyürsən, Dilarəm. Avtomobil arxasında hərdən bir olur. Çox-çox əsəbi olanda mən söyüş söyürəm. Amma özüm söyüş söyürəm deyirəm ki, söyməyən, qadınlar söyüş söyməməli. Söyüşsüz olmur onu deməyə. Siz söyüşsün deyəndə hələ bir bütün enerjin çıxır. İlk öpüşün neçə yaşında olur? Öpüşüm 18 ola bilər. 18 ola bilər. 18 məncə. 18-19. Söyləyəcəyim məşhurların mahnılarından heç olmasa bir cümlə zümzümə eləməlisən. İzzət Bağırov. Yaramam yar, dünya mələ dar. Hansı mahnı var idi, mən balaca olan, hansı mahnı çıxmışdı onun? Hansı, Dilara, hansı biraz mahnı? Biraz podcastı dedi, yox, podcastı da olmayacaq. Yox, olmayacaq. Bilmirsən? Yadıma gəlmir. Namik Qaraçğurlu. Qız sənin dilini acı biber, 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 biber yandırar, odlandırar. Könül Kərimova. Xalq artistidir də bu, xalq mahnıları. Əməkli xalq mahnıları oxudur. Yox, bəstəkar mahnılardır. Ha, bəstəkar mahnıları oxudur. Rəqsanə İsmailova. Rəqsanə. Səni görmək istəsəm, hara gəlim? Könlümü vermək istəsəm, hara gəlim? Üteyir Mehdizadə. Dengi, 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 sörü şayış. Dengi, dengi, sörü şayış. Ah, dengi, dengi, lübisnan şayış. Görürsünüz necə? Birdən gözləmirdiniz ama... Gözləmədiyiniz. Bu Dilara kazım mı? Məncə bu belədir. Dilara, səncə 3 dəqiqə keçib indiyə, yoxsa hələ? Hə, əlbəttə ki, keçib məncə. Və səni cəza gözləyir artıq. Hansı cəza, nə necə? Mən istəyirəm, sən soyunasan. Gördünüz də. Sıra birdən bir ilə ki, mən özümü soyunurum. Onlara sual verəcək sənin haqqında. Onlar cavabları tapmadıqca, sən çıxardacaqsan bir-bir. Dilara Kazımova neçənci ildə Avroviziya yarışmasında çıxış edib, bilirsiniz? 2014 idi. Gördünüz. Salam xanım, sizə bir sual verə bilərik. Siz məni tanıyırsınız. Duet olaraq hansı mahnı olub bilirsiniz duetlərini? Kimindən duet oxumuşsun? Namaste, çox sağ ol. E,
Dilarə Kazımova hansı kişi ifaçı ilə duet oxuyub, bilirsiniz? Nə gecələr, nə gündüzlər, kimdən oxuyub? Gəlin sizi maç edin. Daha çətin sual verir Dilarə. Nə gecələr, nə gündüzlər, arzumdandım mənim. Nə yağış var, nə tufanlar, məni üşüt mənim. Dilarə harasında plastik ameliyat elibdirim? Bədənin hansı nahiyyəsində estetik ameliyat? Rusan, belə baxanda mənə sən nə güləşəcəksən birinci? Zoom edin, nə zoom? İkinci baxıb deyəcəklər ki, eləyib. Bəkim dayanasın, sual da verək sizə, qaçmayın. Sizə sual verə bilərik. Niyə? Yox, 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 yox. Avroviziya ulduzumuz Dilarə Kazımova, sizcə estetik əməliyyat etdirib, yoxsa yox? Yox. Amma yaxşı fikirləş, xayiş edirəm. Amma gözəl baxdı da. Yox. Ah dedi şirin nedir, dedim dodağım. Kızlar gelin bir sual sizden soruşam. Dilarə Kazımovanın hansı mantısını bilirsiniz? Dilarə, tanımıram istəyirsən. Neçə yaşınız var? Balaca sona görə. Dilarə Kazımı tanıyırsınız siz? Tanımırsınız. Dəm olmuş mantısını tanıyırsınız. Dəm, dəm. Dəm olmuşam, neyin? O görürsünüz, adamlar mənim mahnını eşidirlər, amma bilmirlər ki, mən ifa eləyirəm. Çox sağ ol dostum, onu bilmək istəyirdim. Mən heyvanları ümumiyyətlə çox sevirəm, xəz geymirəm və bunlara belə baxanda adam necə sevinir? Xəz geymirsən? 15 ildir artıq xəz geymirəm və əti getdikcə mən azaldıram. Ölüm heyvanları özümdə gəzdirmək qətiyyən istəmirəm. O pis enerji, yəni o çox pis enerji, çünki siz bir də ölüm heyvanı daşımırsa, 15 dən olur, yəni çox uzun da olsa. Və mən, yəni, başa düşmürəm şey olanda. Yəni, xəzlə, kimsə, özünə, aaa! Siz məni tanıyırsınız, ümumiyyətçi yoxsa, dəm, dəm, dəm olmuşam, neyini, mahnını sanıyırsınız. Gördünüz, yəni ikinci dəfə olur mənə. Mahnını bilirlər, amma Dilarə Kazımova olur. Özü bilmir, kim ifa eləyir mahnını bilmirlər. Bəncə bu, biz nəsə eləməliyik bunu biz olan. Artıq ikinci, üçüncü dəfədir. Braslet olurdu, yəni braslet çıxardıram. Sizcə hansı idmanın mən indi məşğulam? Gimnastik ya. Çox istərdim, amma yox. Çox istərdim, amma yox. Avroviziya yarışmasında Dilarə Kazımova hansı mahnını ifa etmişdi? Hatırlayırsınız? Someone selling garden. Yəni prosto da, yəni Nabotka biraz verirəm. Down the square. Yox. Aha. Yox. Yox. Start the fire. Çox sağ olun. Keçmir. Bizim Avroviziya ulduzumuz Dilarə Kazımova. Sizcə hansı rəqsi edə bilir, hansı rəqsi bacarır? Milli rəqs, Hint rəqsi və üçüncü də twerk. Twerk və ikincisi milli rəqs. Milli rəqs. Yeee, gördüm. Çox sağ olun. Gözün çox təəccüb. Yenə də olsa, yenə də mən qoşularam bu verilişə. İnşallah. Bilirəm ki, olmaq, amma yenə də ikinci dəfə yenə də qoşulardım. Dilarə zaten bizim bütün rubrikalarımızda hər zaman qonaq olur. Sevilən qonaqlardan biridir. Onlarla üç dəqiqəni qaçırdım. Aqa! Beynəlxalq Muğam Mərkəzində Qəzəllər layihəsi çərçivəsində Böyük Azərbaycan şairi İmadəddin Nəsiminin qəzəlləri mövzusunda musiqili gecə keçirildi. 6 əsrdən artıq zaman keçir, İmadəddin Nəsimi də yaşayır, sözü diridir, varlığı diridir. Üç əməkdar artist Ehtiram Hüseynov, Babək Niftəliyev və Sabuhi İbayev çıxış etdilər. Beynəlxalq Muğam Mərkəzi Qəzəllər layihəsində biz bu günləri Zabul Seycad Əskanı ifa edəcəyik. Təbii ki, Nəsiminin qəzəllərindən ibarət. Biz də Muğam Mərkəzinin solisti kimi
çalışacağıq ki, o konsertdə gözəl ifa eləyək, qəzəlləri gələn tamaşaçılara çatdıraq. Qeyd edə bilərəm ki, İmadəddin Nəsimini oxumaq çox çətindir. Dilə yatımlığı biraz çox çətinlik törətdiyinə görə, ona görə xanəndələrimiz bir o qədər də müraciət eləmir. Bax belə, bu da Beynəlxalq Muğam Mərkəzində baş tutan növbəti yadda qalan bir gecə. Tünzalə Ağayeva ilə Xəyyamın başına iş gəldi. Əməkdar artistlə Nissanov burulğana düşdülər. Qasırğa düşdükdə qasırğanı da yadımıza salaq. Yadıma salmayaq da, nə olar. Qurtarsalar da toz torpağın əlindən qaça bilmədilər. Deyirəm, yox, indi çıxacam, mən də baxmaq istəyirəm. Elə qapını açdığımla qum nətəri üzümə, yəni külək vururdu, yəni özüm bilmədim, əməli başlı qum uddum. Hələ bu da azmış kimi Tünzalə ilə Xəyyama fırıldaq gəlmək istəyənlər də tapıldı. Biz yemək yemişik, yedik və pulu ödəmək istəyir. Hə, Xəyyam gəldi. Xəyyam dedi ki, yox, mümkün deyil, mən ödəyəcəm filan, sağ olsun, deyir, o şotumuzu o verirdi. Oğlana deyir ki, hə, sən şey gətir, post terminal gətir, post kart gətir. Deyir ki, bizdə işləm, onlarda biraz o turizmdə balaca fırıldaqlar var. İki kəlmə ilə nətər 30 durdu sanki. Axır ki, dedim, ödəmirəm. Bütün bu hadisələri tərəflər klip çəkdirmək üçün üst tutuqları Dubayda yaşadılar. Tünzalə və Xəyyam səninlə mən dedi. Deyirəm, ay Xəyyam, səninlə mən nəhayət ki klipi çəkdik. Səninlə mən. Səninlə mən və nəhayət hazırdır və onlarla ATV maqazində yaxud ATV maqazin onlarla da. Həyat gülür gözümüzdə, bir-birimizə oxşayırıq. Bölünməyən sevgimiz var, səadəti yaşayırıq. Həyat gülür gözümüzdə, bir-birimizə oxşayırıq. Bu bir ilk idi ki, iki sənətçi müğənni rəqs edirdilər. Klipdə onların sinxron gözəl bir rəqsi oldu. Bir zamanlar ayrı düşdük, aramızdan əsti külək. Heç birimiz unutmadıq, məhəbbətlə vurdu ürək. Klip çəkilişləri zamanı isə turistlər bizim Xəyyamı görün kimə bənzətdilər. Mən görüblər, deyib ki, bu Tünzalədir, o da yanındakidir, Ömər Xəyyamdır. Hər dəfə bu sözü eşidən Ağayeva gülmə krizinə girir. Xəyyam bilsəydi, ölməzdi. Xəyyam, sən çox böyük şərəf daşımış oldun əslində, hal-hazır. Tünzalə Ağayeva sakitləşə bilmədi ki, bilmədi. Elə hey güldü. Əla. Onları çəkərdim də. Nə yaxşı ki, səninlə mən görüşmüşük zamanında. Hər arzumuz gerçəkləşir. Bu da Xəyyam və əməkdar artist Tünzalə Ağayevanın özəl açıqlamaları və yeni klipi. Nə yaxşı ki, səninlə mən. Bu məşhurlar ki var, onların bir yeri dayamaqla heç araları yoxdur. Toydan vurub şov proqramlardan çıxırlar, ad günüyə gəlib təqdimata gedirlər. Amma elə bilirlər ki, bizim heç nə xəbərimiz yoxdur. Daha demirlər ki, bizim müxbirimiz də var, operatorumuz da. Bir-bir onları çəkib, indi siz tamaşaçılara təqdim edəcəyik. Yəni, yəqin ki, anladınız. Söhbət paparazzi rubrikamızdan gelir. Kənara çəkilib qucaqlaşan məşhurlar. Avtobusda qaş alanları bizdə tanıyın.
bu da son deyil. Baxın və şahid olun kameramıza kimlər necə yaxalandı. Biznesdə bir kişi müğənni xanımla kənarda qucaqlaşdı. Yavaşca boynumu qucaqlayan məndən doymayan görəsən hardadır. Unutmayan hər zaman. Gözdən uzaq, sarmaş dolaş olanlar da kim olsa yaxşıdır. Müğənni Tunar və Aysun. Amma bu qucaqlaşma elə də uzun sürmədi. Tədbirlərin birinə gələn Kərim isə güzgü önündədir. Gəh saçını düzəltdi, gəh də şalvarının kəmərini. Kənardan əl verib görüşənlər belə ifaçını güzgü önündən ayrı salmadı. Kərim özündən doymadı ki, doymadı. Teymur Əmrah da kameramıza yaxalananlardandır. Pedaqoqun oturduğu məclisdə üzü heç gülmədi ki, gülmədi. Gah sağa boylanır, gah da sola. Özü də olduğu yerdən deyəsən heç məmnun deyil. Nəhayət oturduğu yerdən durur və yerini Könül Kərimova ilə olan masadan salır. Rəqqasə Fatimə avtobusda qaş alan yerdə görüntülənir. Biz başa düşmədik, bu avtobusdur, yoxsa gözəllik salonu. Görəsən, bizim məşhurlar gözəllik salonları dura-dura avtobusda niyə bəzənir? Bəzələrin yaz vaxtı var, qoxuların saz vaxtı var, gözəllərin qız vaxtı var, bəzəlin qızlar bəzəlin. Bax belə, bu da paparazzi rubrikamızın. Bu həftə görüb çəkdikləri, görək sırada nələr var. Deyirlər, zər qədrini zərgər bilər. Amma söhbət brilliantdan düşəndə onu heç kəs safçürə eləmir. Onun bir parıltısı yetər. Elə bizim brilliant xanım Dadaşova kimi. O maşına minərkən bizim müxbirimiz Vüqar onu dərhal yaxaladı. Və son vaxtlar onun sosial şəbəkələrdə münasibət bildirdiyi bir məsələ ilə bağlı müsahibə aldı. Xalq artisti brilliant Dadaşova çıxılmaz vəziyyətə düşdü. Mühərriki işə salmamış, yola düşmək istədi. Elə fürsət bu fürsətdir deyib, biz də mikrofonumuzu Brilliant xanıma uzatdıq. Brilliant xanım, xoş gördük. Xoş gördük. Necəsiz, ab havalı? Valla, sizənin əlindən ora qaçım mən. Sən həmişə bilirsən ki, mən xətirimi çox istəyirəm. Romantik notlara qapılan xalq artisti taleyini gəh bahara bənzətdi, gəh da zəlzələyə. Əslində, hər insanın bəxtində qüsurlar olur. Heç bütövlüklə bu həyata biz... Bax. Bax. Söz-sözü gətirdi. Səhnəmizin brilliantı, mərhum xalq artisti İlhamə Quliyeva ilə bir vaxtlar arasında gedən qalmaqalları yadına saldı. Mərhum İlhamə Quliyeva nə qədər mənə təhqir eləyirdi, söz atırdı. Baş yekə özü bu boyda, ah, belə olmaz. Hətta mən onu o qədər sevdiyim halda o mənə həmişə təhqir eləyib. Kimsə kimdir? Sən kimsən onun yanında, heç kəs. Amma qarşı tərəf illərlə cavab vermək əvəzinə susmağı seçdi. Bir dəfə olsun yadınızdadırsa, mən ona cavab verməmişəm. Dedim ki, sizin bir də əlbisəviz çox bəyəndim. Mən onu sənə hədiyə edirəm.
Dedim, yox, sağlığınıza qismət olsun, mən istəmirəm. Verib sənə bağışlayıb, bağışlayıb da. Sən bunu dilinlə istəmirsən, veriblər sənə o paltarı. Gəlirdiniz, elə suallar verirdiniz ki, yəni maqazin proqramlarını bilirəm. Bəli, öyrənmək istəyirdiniz, mən heç vaxt cavab verməmişəm. Əslində, xalq artistinin bu etiraflarının səbəbi də var. Dadaşova deyir ki, bu addımı ilə qalmaqallı həmkarlarına nümunə olmaq istəyib. İnsanlar necə örnək götürməlidirlər, baxmalıdırlar, öyrənməlidirlər. Yəni, mən ona görə də təəssüf edirəm ki, yəni, görmədilərmi ki, cavab qaytarmamağı bu? Baxıb öyrənmək istəmədilərmi? Brilliant Dadaşova son vaxtlar sosial şəbəkələrdə korifey sənətkarlara qarşı olan təhqir və hörmətsizliklərə də göz yummadı. Arxalı köpək qurt basar deyir. Bugün bir-iki nəfər var ki, onların məsəl üçün arxaları varsa, onlara arxalanıb özündən böyüyə nə olursa olsun cavab qaytarmaq olmaz. Bıçağın sümüyə dirəndiyi bir zamanda o, sənətkarların müdafiəsinə qalxdı. O sənətçilərimiz bizim elə insanlardılar ki, bizim musiqimizi tanıdan, həm də sevdirən insanlardır. Mən getdim dünya ki, qaldı yerində, dünyanın payıdır. Sevilən sənətkar Flora Kərimovaya elə ilk dəstək xanım Dadaşovadan gəldi. Flora Kərimova kimi bir insana, yəni səsi kinolarda qalacaq, səsi qəlblərdə yaşayacaq, səsi Azərbaycan incəsənət tarixinə yazılacaq. Bu da xalq artisti Brilliant Dadaşovanın ATV Maqazini onlarla da hələ çox danışılacaq açıqlamaları. O ki, qaldı sənətkarın iradına. Yəqin ki, onu eşidənlər xalq artistinin bu iradından özlərinə nəticə çıxararlar. Həftə ərzində çalışdıq ki, sizin sevdiyiniz və seçdiyiniz müğənniləriniz və ulduzlarınız haqqında ən son xəbərləri sizə çatdıraq. Amma getmək vaxtıdır, düz bir həftədən sonra onların ən son xəbərlərini sizə təqdim edəcəyik. Bax belə, təşəkkürlər bitdi və bu deməkdir ki, biz sizlə sağlaşırıq düz bir həftədən sonra. Show biznes xəbərlərinin ən son məlumatını əlbəttə ki, ATV Maqazin onlarladan alın. Hələlik isə, hələlik.